Baş prokurorluq 4 mart 2011-ci il tarixdə gənc fəal Bəxtiyar Hacıyevin saxlanılan vaxt fiziki hücuma məruz qalması fakti barədə cinayət iş açmaqdan imtina edir. Bu barədə martın 29-da Objektiv TV-yə gənc fəalın vəkili Əlayə Hüseynov məlumat verir. Vəkil Əlayə Hüseynov prokurorluğun gəldiyi qənaətin əsaslısız hesab etdiyini və bunun ciddi qanun pozuntusu olduğunu dedi. Prokurorluğun gəldiyi nəticə araşdırmanın düzgün aparılmadığını göstərir. Bu barədə mənə və Bəxtiyar Haciyevin digər vəkilinə rəsmi bildiriş daxil olmayıb. Amma hal-hazırda əlimdəki Salı İstintaq Təcridxanasının tibbi xidmət üzrə rəisinin aktı var və burada gənc fəalın fiziki hücuma məruz qalması əks olunub. Mən prokurorluğa təkrar müraciət edərək araşdırmanın obyektiv aparılmasını xahiş edəcəyəm, deyə Həsənov bildirdi. Xatırladaq ki, Bəxtiyar Haciyev Cinayət Məcəlləsinin 300 21.1-ci Hərbi xidmət keçməkdən boyun qaçırma maddəsi ilə ittiham olunur. Barəsində 1 aylıq həbs qərarını martın 4-də Gəncə şəhər Nizami rayon məhkəməsi çıxarıb. 2010-cu ilin noyabrında keçirilmiş parlament seçkisində 17 yaşlı Yasamal 3-cü seçki dairəsindən deputatna namizəd olmuş Bəxtiyar Haciyev seçkidən bir neçə gün sonra noyabrın 17-sində təhsilini davam etdirmək üçün Gürcüstanə getmək istəyərkən Qazax rayonunun Qırmızı Körpü sərhəd keçid məntəqəsində saxlanmışdı. O zaman konstitusiya məhkəməsi seçkinin nəticələrinə hələlik təsdiq etmədiyindən deputatlıq namizəd statusunda olan Bəxtiyar Haciyev bir gün sonra həbsdən azad edilmişdi. Hüquq müdafiəçilərinin fikrinə görə isə Bəxtiyar Haciyevin sosial şəbəkələrdəki fəallığına və xüsusilə bir qrup gəncin başladığı 11 mart böyük xalq günü kampaniyasına texniki dəstəy verdiyi üçün həbs edilib.